istəyirəm. Mən bunu deməyəcəm, amma sən bunu anla. Bu adam dəyişib. Dəyişib. O deyil. Sən belə deyildin. Sən belə deyildin. Nə oldu sənə? Sən birdən-birə dəyişdin, başqa adam oldun. Biz davamlı sən elədin, sən dedin, sən gətirdin, sən aldın, sən yəni nə problemi varsa hamısının qaynağı sənsən, səbəbi sənsən deyəndə Hər vaxtınız xeyir olsun, əziz dostlar. Şəxsi inkişaf laboratoriyasının bugünkü qonağı uzman psixoloq Gülarə Muxtarova olacaq. Bugün biz çox maraqlı və cəmiyyətimizdə, mən deyərdim, çox aktual mövzulardan birinə toxunacaq. Mövzumuzun adı partnyorlar arasında münasibət, başqa sözlə desək, romantik münasibətlər. Gülarə xanım, sizi salamlayıram. Mən öncə. Xoş gördük. Mən bilirəm ki, siz daima seanslarınızda individuallarla işləyirsiniz, amma bundan da əlavə gözəl bacardığınız bu mövzulardan biri də partnyorlar arasındakı münasibətlərin tənzimlənməsidir. İlk sualım bu olacaq ki, sizə ümumiyyətlə partnyorların bir-birindən gözləntisi nə şəkildə olmalıdır? Bəli, dediyiniz kimi həm fərdi individual olaraq pasiyent qəbul etdiyim kimi ailə və cütlüklərlə də çalışıram və bu cütlüklər qisminə sadəcə ailəli olan şəxslər deyil, romantik münasibətdə olan, nişanlı və ya da partnyor münasibəti olan, statusunda olan insanlar müraciətləri də olur. Gələk əsas münasibətlərdə insanların qoymuş olduğu gözləntilər qisminə ki, düşünürəm bu bir çoxları üçün maraqlıdır bunu bilmək ki, mən gözlənti ümumiyyətlə qoyulmalıdır mı? Ən başından bunu aydınlaşdıraq. Münasibətlərdə qoyulan gözləntilər, hansı ki bu tək tərəfli bir şəkildə olanda, bu gözləntilər incidici bir təsirə sahibdir, malikdir, istisnasız, qeyd şərtsiz. Ki bunu düşünürəm, əminəm ki, bu şəkildə münasibətin başlanğıcında və ya gedişatında bu gözlənti ilə başlayıb, sonrasında zaten bunu yaşayan insanlar da kifayət qədər var. Axı mən belə düşünməmişdim, axı mən belə təsvir eləməmişdim, axı mən belə istəməmişdim cümlələri ilə o yanılgılara kapılırlar bir yerdən sonra. Və hər zaman çalışmış olduğum partnyorlara, partnyor nəsbətlərində olan insanlara tövsiyəm budur ki, əgər bir gözlənti qoyacaqsansa sən partnyoruna, bunun üçün partnyorunu da məlumatlandırmalısan, çünki onun bunu bilmə haqqı var. Yəni, bu münasibətdə onun bunu bilmə ən doğal haqqıdır ki, qarşımdakı insan mənimlə bağlı nə gözləntidədir, mənimlə və mənimlə qurmuş olduğu münasibət üçün hansı gözlənti içərisindədir. Mən ona bu gözləntinin nə qədər qismini verə bilərəm və ya da verə bilmərəm kimisindən ki, mən də öz üzərimə düşən öhdəliklərimi və ya da məsuliyyətlərimi bilmiş olum. Amma təəssüf ki, bunu bir çox insanlar, belə deyim, sadəcə tək tərəfli alırlar bu qərarı. Tanışdı, həyatına aldı, fiziksəl olaraq bəyəndiyim bir tərzdədir, okey, həyatımı ala bilərəm və bu da o deməkdir ki, o məni bu mövzularda maddi mənəvi tətmin edəcək və bu nə olur? Qoymuş olduğum onunla bağlı gözlənti. Və davamlı, görmək istədiklərimizi. Bəli, bəli, görmək istədiklərimizi və bu münasibətin gedişatında qoymuş olduğu o gözləntiləri görmədiyində də nəticədə nə olur? Bir xəyal qırıqlığı olur. Axı mən yenə dediyim kimi, axı belə düşünməmişdim, belə olmayacaqdı və s. Əlbəttə ki, bizim qarşımızdakı insanın zihin oxuma kimi bir qabiliyyəti olmadığı üçün onun da bizim onunla bağlı hansı gözləntini qoyduğundan xəbəri yoxdur. Bunu əgər sən onunla paylaşacaqsansa, təbii ki, sən ona qarşı qoymuş olduğun gözləntini paylaşdığında eyni şəkildə öz gözləntini də paylaş. Sən mənimlə bağlı hansı gözləntidəsən və bu qarşılıqlı bir şəkildə müzakirə olunmalıdır. Ümumiyyətlə, bir münasibətdə hansısa bir mövzu ya da mövzular müzakirəyə qarşılıqlı bir şəkildə açıq olmalıdır. Çünki bu münasibəti yaradan iki nəfər insan olur. Bu bir tək bir qadının ya da bir kişinin münasibəti deyil. Bir qadın və bir kişidən ibarət olan münasibətdir. Bu münasibətdə olan gözlənti də qarşılıqlı qoyulmalıdır, şərtlər də qarşılıqlı bir şəkildə açıqlanmalıdır və ya da digər hər hansısa bir məsələlər. Ona görə gözlənti qoyulmalıdır, qoyulmamalıdır, o hər kəsin individual bir məsələsidir. Amma qoyacaqsınızsa da bir gözlənti, bunu partnyorunuza bildirərək qoyun. Onun bundan xəbəri olsun. Sabah bir gün bunu başqa birindən olur bu hallarla da qarşılaşırıq. Əsasən də xanımlar münasibəti ilə bağlı məsələləri öz xanım padruqaları ilə danışırlar və bəy partnyor bunu xanımın padruqasından deyil də özündən eşitsin ki, bu xanım mənimlə bağlı hansı gözləntidə idi və mən nəyi qarşılamışam, nəyi qarşılaya bilməmişəm. Çünki siz də yəqin təsdiqləyərsiniz ki, bir qadının beyninin çalışma mexanizması ilə bir kişininki fərqlidir və əsasən də münasibət məsələsi olanda çox daha fərqliləşir. Bir qadın daha çox münasibətdə detaycıdır, amma kişilər daha
daha çox düz və konkret dilər deyə, onlara nə isə istədiyimizdə net olaraq mən bunu istəyirəm. Bəli. Mənim istəyim budur. Mənim ya da arzuladığım budur. Bunu mütləq net bir şəkildə paylaşmalıyıq. Yoxsa mən bunu istəyirəm, mən bunu deməyəcəm, amma sən bunu anla. Mücərrəb. Anlamağa çalış. Ona görə bu halda əlbəttə ki, bir yanılgı olur, bir xəyal qırıqlığı olur, bir təəssüf olur. Ona görə bunu eləməməsinlər. Çünki nəticədə üzülən daha çox elə bunu edən insan olur. Qarşı tərəf olmur əslində. Deməli, biz danışdıq artıq partnyorlar bir-birlərindən nə şəkildə gözlənti qoymalıdırlar. Növbəti sualım budur ki, bu gözlənti qoyarkən bir-birləri arasında ünsiyyət nə şəkildə qoyulmalıdır? Çox belə bir münasibətin püf nöqtəsi də ünsiyyət. Çünki bir çox münasibətlərdə problemlər ünsiyyətdən daha çox ünsiyyətsizlikdən qaynaqlanır. Yəni, məsələ danışmaq deyil, danışmamaqdır. Əlbəttə, bu demək deyil, onlar hansısa bir problemə susurlar. Yox, sadəcə danışan tək bir tərəf olur. Və dediyim kimi az öncə də, əgər bu qarşılıqlı olmayacaqsa, orada bir çözüm yoxdur deməkdir. Tək tərəf sadəcə bir şeylərə çalışır, çabalayır, efor sərf eləyir. Amma sonrasında da yorulan tərəf olur və pes edən tərəfi olur və qarşılıqsız ünsiyyət və ya da ünsiyyətdə istifadə olunan dil. Əlbəttə ki, bu demək deyil. Qarşılıqlı danışanda da istifadə eləyəcəyimiz dil çox önəmlidir. Biz əgər davamlı günahlandırırıqsa partnyorumuzu və ya da qarşılıqlı bir şəkildə bir günahlandırma varsa, ünsiyyətdəki mən dili və sən dilinin istifadəsi yanlışdırsa, orada artıq sağlam və uğurlu ünsiyyətdən söhbət keçmir. Və indi mən istəyirəm ki, bizi izləyən partnyoru olan, münasibəti olan insanlar üçün o münasibətdəki 3 cümlə var, hansı ki o qızıl cümlələr deyək də, altın oranlı cümlələr ki, onları istifadə eləyəndə daha bir yerdə konflikti, mübahisəni, aradakı o hər nədirsə o problemi daha mülayimləşdirən bir boyuta keçə bilir o durum. O cümlələrdən biri zəhmət olmasa cümləsidir, daha doğrusu ifadəsidir. Digəri xahiş edirəmdir. Üçüncüsü isə hiss edirəm. Yəni, zəhmət olmasa səsini biraz aşağı sala bilərsən ya da sənin səsin məni biraz incidir kimisindən. Xahiş edirəm. Səsinin tonunu biraz daha diqqət eləsən çox daha yaxşı olar. Və ya da mənə qarşı sanki aqressivləşdiyini hiss edirəm kimi cümlələr olanda bu ifadələri cümlənin sonuna, ortasına, başına fərqi yoxdur. Amma cümlənin içində işlədilməsi daha uğurludur. Amma biz davamlı sən elədin, sən dedin, sən gətirdin, sən aldın, sən, yəni nə problem varsa hamısının qaynağı sənsən, səbəbi sənsən deyəndə əlbəttə ki, burada fərqli-fərqli tutumlar olur. Kimisi özünü günahlandırma içinə girib o münasibətdən uzaqlaşır ki, madəm mən burada günahlanıramsa, onda mənim burada yerim yoxdur. Və yaxud da ki, mən bu insana zərər verirəm, onun həyatında heç olmamalıyam. Onsuz da hamımız ya da çoxumuz bilirik ki, emosional olduğumuzda sağlam düşünmək və bərabərində hansısa bir mövzuda sağlam qərar vermək mümkünsüzə yaxın bir şeydir. Və mən elə ki, elə bir partnyorumla qarşılaşmamışam. Mən biz bunu əsəbi idi, amma həll elədik. Həll eləməyi bacardıq deyib cümlələr. Öfkə hər zaman o kiçik bir qığılcım şəkildə əklində olan bir durumu belə alovlandırır. Ona görə belə bir metaforla pasientlərimə, daha doğrusu işlədiyim cütlüklərə belə bir metaforla izah edirəm ki, əgər aranızda bir problem varsa, həllini gözləyən, həll etmək istədiyiniz və öfkəlisinizsə, aqressivsinizsə, o problemi alırsınız, buzdolabının dondurucu qisminə qoyursunuz, orada bir neçə gün saxlayırsınız, sonra bir neçə gündən sonra o problemi oradan aldıqdan sonra yenə bir neçə müddət gözləyirsiniz, bir neçə müddət artıq burada bir neçə saati nəzərdə tuturam, hansı ki, biz buzdolabının dondurucu qismindən bir şey çıxardanda onun əvvəlki şəkil almasını da yenə gözləməliyik ya, gözləməliyik ki əvvəlki kimi olsun və biz onu işlədəcəyimiz bir hala gəlsin. Hansısa bir qida və ya da başqa bir məhsul üçün nəzərdə tuturam dediyimi eyni şey problem üçün keçərlidir. Gözləyirik, o əvvəlki şəklini alır, tənsi ki, yəni təkrardan masaya yatırılacaq bir şəkil alır və biz də özümüzə bunu hazır hiss eləyirik. Ondan sonra təkrar onu danışırıq və ya da danışmağa cəhd eləyirik. Əgər bunu can danışmağa cəhdiniz də yenə uğursuz alınırsa, burada artıq bir dəstəyə ehtiyacınız var deməkdir. Amma bir çox partnyorlar da tam da burada bir yanılgıya tutulurlar ki, yox bir problem varsa bu dəqiqə həll olunacaq, bu dəqiqə çözüləcək, bu dəqiqə danışılacaq. Orada da yenə dediyim kimi günahlandırmalar, yarğılamalar, mühakimələr daha da gərginləşdirir. Məsələ budur əslində.
Ümumiyyətlə belə bir deyim var, məhdudiyyət qoymaq. Mm-hmm. İlkin baxışdan bəlkə bu bir pozitiv kəlmə kimi səslənmir. Sərt bir kəlmə kimi səslənmir. Bəli, bəli. Amma münasibətlərdə nə dərəcədə doğrudur məhdudiyyətlər qoymaq? Eynən, bəlkə biz izləyənlər də bu ifadəni eşidəndə necə, yəni mən münasibətimə necə bir məhdudiyyət qoyayım? Mən həyat yoldaşımla aramda hansı məhdudiyyəti qoymalıyam? O mənim həyat yoldaşımdan əlavə övladımın ya da övladlarımın atasıdır, ya da bir nişanlıma nəyə məhdudiyyət qoyum kimi suallar yarana bilər. Məhdudiyyət dediyim şey budur ki, əslində məhdudiyyət qoymaq bizim daha çox ünsiyyətimizi sağlamlaşdırır, yəni aradakı münasibəti sağlamlaşdırır. Əlbəttə məhdudiyyət o demək deyil, əmrivaki cümlələrlə bunu etmə, olmaz, qadağandır. Deyil, heç bir halda qadağan deyil. Sadəcə biz toplum olaraq biraz bəzi terimlərə yadıq, onları daha az işlədirik və daha istifadə etməyimizdən dolayı. Məhdudiyyətlər də əlbəttə ki, münasibətin ən başından paylaşılmalıdır. Yəni, sən bir münasibətə başlayıb, üstündən bir müddət keçəndən sonra bax, mənim bu məhdudiyyətlərim var, mən belə bir insanam dediyində, qarşı tərəfin orada işlətdiyi cümlə bilirsiniz necə olur, nə olur? Bu adam dəyişib. Dəyişib. O deyil. Sən belə deyildin. Sən belə deyildin. Nə oldu sənə? Sən birdən-birə dəyişdin, başqa adam oldun. Hər birimiz ya da bir çoxlarımız. Kimsə səni öyrədir. Bəli, eynən. Yəni, orada bir üçüncü müdaxilə var. Padruqaların yəqin belə deyir kimisindən. Əslində, hər birimiz ya da çoxumuz münasibətlərimizdə daha çox olmaq istədiyimiz insanı sunuruq qarşımıza. Olduğumuzu deyil. Evet. Yəni, təbii ki də bu hardan gəlir? İnsan olaraq bir təbiətimizdə bəyənilmək, onaylanılmaq, sevilmə ihtiyacı var və başlanğıc olaraq da çox az insanlar dürüst olub da özlərini olduğu kimi göstərirlər. Evet. Bir çoxlarımız olmaq istədiyimiz insanı qoyuruq ortaya. Və bu da qarşı tərəf üçün hər şey qaydasında da imajını yaratdıqdan sonra artıq o münasibəti bizə görə möhkəmləndirdikdən sonra ortada artıq başlayırıq olduğumuz insanı göstərməyə. Yenə də burada eyni fikir gəlir, çıxır ki, bu insan sanki dəyişdi, o deyil, əvvəlki deyil. Kinoda rolu maksimum kino bitənə qədər oynaya bilərsən. Eynən. Da. Ona görə başlanğıcda məhdudiyyət dediyimiz şeylər budur əslində. Bunu biraz daha yumuşaltsaq əgər, yumuşatmaq istədiyim cümlə bu olar ki, mənim olarlarım və olmazlarım. Sərhədlərim. Mənim sərhədlərim, bəli. Mənim qırmızı çizgilərim. Əgər mən həyatımda partnyorumdan öncə etdiyim hansısa bir aktivitə vardısa, mənim hansısa bir davamlı məşğul olduğum bir məşğuliyyət varsa, mən bunu təbii ki partnyorumla paylaşmalıyam ki, bax, mənim səndən öncə özən göstərərək elədiyim belə bir məşğuliyyətim var və bu səninlə birlikdəykən də davam edəcək. Səninlə birlikdə davam etməz, yəni sən məcbur deyilsən bu aktivitədə mənə qatılmağa. Amma sən həyatımda olduğunda da davam edəcək. Buna artıq hansısa bir müdaxilələrin etmək, buna artıq hansısa bir qadağalar qoymaq və ora mənim məhdudiyyətimdir. Bu mənim çünki səndən öncə də həyatımda elədiyim bir işdir. Səninlə bərabərkən də, səndən sonra da və da olacaq bir şeydir. Əgər bu sən buna müdaxilə edib dəyişdirməyə çalışdığında, burada artıq mən məhdudiyyətlərimi sənə sunmaq məcburiyyətində qalıram. Daha doğrusu sunmaq məcburiyyətində qalmaq deyil. Sunuram ki, sən biləsən ki, mənim məhdudiyyətim, sınırım burada budur, bu şəkildədir. Ha, mən belə başa düşdüm ki, burada o zaman məhdudiyyət qarşı tərəfin mənə qoyacağı deyil. Sadəcə olaraq mənim sanki özümü qorunma mexanizması kimi, yəni çox hallarda ki, məhdudiyyət deyəndə ola bilər ki, çoxları. Bəli, bəli. Digər partnyora yüklədiyim məhdudiyyət deyil. Xeyr, xeyr, bildim əslində bu şəkildə anlaşılacaq. Çox yaxşı oldu ki, bunu biraz açma ehtiyacı əslində yaxşı oldu bunu paylaşdığınız ki, fikir olaraq belə anlamışam və bəlkə sizin kimi digər bizi izləyənlər də bu şəkildə anlamış ola bilər. Yox, biz məhdudiyyət deyəndə qarşı partnyorumuzun bizə qoymuş olduğu məhdudiyyəti nəzərdə tutmuram. Öz məhdudiyyət deyildi, o sözü sərhəd kimi, yəni sərhəd. Mənim sərhədlərim. Az öncə vermiş olduğum örneğin bir fərqli örneklərini də nəzərdə tuta bilərsiniz. Çünki insanların sərhədləri və yaxud da ki, insanların olarları, olmazları fərqlidir. Mənim çəkdiyim örneklər dinləyicilərimizə maraqlı olmaya bilər ya da onlara uyğun olmaya bilər. Amma mən düşünürəm ki, mən bu sərhəd sözünü istifadə edəndə onlar artıq, hə, tamam, mənim sərhədim nə ola bilər? Mən bunu partnyorumla hansı şəkildə paylaşa bilərim? Burada bir fikir yarandı ən azından ki, sərhəd deyəndə bunu nəzərdə tuturam. Ən başından bu paylaşılmalıdır, bu mütləqdir. Yəni, təbii ki, bu şərt kimi deyil. Bax, şərt dediyimizdə çünki yanlış anlaşıla bilirik. Qarşı tərəf bizi belə anlaya bilir. Bu, onda bu deməkdir mi ki, mən beləyəm, qəbul edirsən, elə, eləmirsən, eləmə, özün bilərsən. Bu mənim tərzimdir, həyatımdır. Bu deyil. Sadəcə onu daha yumuşatmış bir şəkildə. Bu mənim tərzimdir, həyatımdır, bəli. Çünki mənim daha öncəsində sənə qədər belə bir həyat və yaşam içərisində idim. Və istəyirəm ki, bunu sənlə paylaşım, məlumatın olsun. Çünki bu əslində bir insanın etdiyi dürüstcə bir şeydir əslində.
Çünki bayaq dediyim kimi, olmaq istədiyim deyil, olduğum kimi göstərirəm özümə. Səni yalandan hansısa bir vədlərin içində boğmuram ki, sən nə desən və necə desən elə olacaq kimisindən deyil. Budur məsələ. Və ona görə məhdudiyyətlər, sərhədlər paylaşılanda daha sağlam bir münasibət olur. Səhər öbürsü gün insanlar bir-birlərini yargılamırlar və ya da günahlandırmırlar. Sən belə deyildin, amma belə oldun kimisindən. Biz sadəcə partnyorumuzla evlənmirik, onun ailəsi ilə evlənirik. Harda daha az problemlə qarşılaşarıq, qaynana-qaynana statusunda qaldığında, gəlində gəlin statusunda. Yox, ayrılmalısan, ayrıl, yəni ayrılsan daha yaxşı olar deyə bir müdaxilədə bulunsam. Ata-anası mənim yanıma gələcək, amma fərqli bir şəkildə gələcəklər, bunu hamımız yaxşı bilirik.